Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xanəndə Tahir Nəbiyev koronavirustan vəfat edib. Bir az xəbər verir ki, bu barədə onun yaxınları sosial şəbəkədə məlumat yayıblar. Məlumata görə Nəbiyevdə bir neçə gün əvvəl koronavirus aşkarlanmışdı. O, akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında müalicə alırdı. Qeyd edək ki, Nəbiyev gənc xanəndə Kamilə Nəbiyevanın atasıdır. Hatırladaq ki, bir neçə həftə əvvəl gənc xanəndə Tuqay İsmayılov da koronavirustan dünyasını dəyişib.